8 vurulsun 2 rəqəmli AB ədədi bərabərdir 3 vurulsun 2 rəqəmli BA ədədi olarsa, A + B cəmini tapın. 2 rəqəmli AB ədədini açarkən biz deməli 10A üstə gəlinsin B şəklində yazırıq. Çünki texnik mərtəbəsində B, onluq mərtəbəsində A durur. Bərabərdir 3 vurulsun. Burada da onluqda B, təklikdə A durur. Deməli 10 dənə B üstə gəl A şəklində yazmaq olar. Qrubaçap çoxhəddi şəklində göstərək. 80A üstə gəl 8B bərabərdir 30B üstə gəlinsin 3A. A'lar bir tərəfə, B'lər bir tərəfə keçirdək. 80A çıxılsın 3A bərabərdir 30B çıxılsın 8B. Deməli, buradan alarıq 77A bərabərdir 30-dan da 8 çıxsaq 22B-yə. Hər iki tərəfi 11-ə ixtisar aparsaq alarıq. Deməli, 7A bərabərdir 2B-yə. A və B rəqəm olduğu üçün A 2-yə, B də 7-yə bərabər olduğunu götürsək, A ilə B-nin cəmi olacaq 9.